Onlardan gücün çatdığı kimsələri səsinlə günaha təhrik et. Atlı və piyadanı onların üstünə yer et. Mallarına və övladlarına şərik ol. Onlara vədlər ver. Şübhəsiz ki, şeytan onlara ancaq yalan vədlər verər. İmam Əhməd Əl-Həsən əleyhissalam açıqladı ki, Həvva Fatimə salamullahı əleyhaya həsəd etdi. Xüsusən də Fatimə qadağan olunmuş ağac olduğu üçün. Adəm əleyhissalam Allahın Həvvadan üstün bir qadın yaratdığını öyrənəndə Fatimə salamullahı əleyhanın yanına getdi və onunla yaxınlıq etməyə təşəbbüs etdi. Ona görə də Həvva Fatiməyə həsəd etdi, çünki Adəm ona meyl saldı. Əhdin pozulmasına görə gələn ilahi cəza sürətli və çox şiddətli oldu. Nəticədə Adəm, Həvva və Əzazil Ədin cənnətindən qovuldu və onlara belə deyildi. Bir-birinizə düşmən kəsilərək inin. Yerdə sizin üçün müəyyən vaxta qədər qərar tutacağınız məskən və faydalanacağınız şeylər vardır. Adəm əleyhissalam Ədin cənnətindən qovulandan sonra Həvva salamullahı əleyha ilə birlikdə həsəd və itaətsizliklərindən dolayı tövbə etdilər. Allah onları bağışladı və birinci əhdi pozulduğuna baxmayaraq bərpa etdi.